Zəqətalada avtomobil ağaca çırpıldı. Üç gəncin düşdüyü qəza birinin ölümü ilə nəticələndi. Hal-hazırda xəstəxanadadır, bütün müayinələr olunur. Biri reanimasiya yerləşdirilib, o bir xəstə də çox güman ki, Bakı travmatoloq institutunə göndəriləcək. İsmayıllıda məişət tullantılarının idarə edilməsinin önəminə diqqət çəkildi. Bu dəfə Balakənli fermerlərin işi asanlaşdı. Təsərrüfatçılara güzəşli şərtlərlə 30 tona dək mineral gübrə satıldı. Bizə verilən gübrəni evimizə kim gətirib, burada bizə rahat şəraitdə heç bir problem olmadan çox rahat şəkildə biz öz gübrəmizi ala bilirik. Şəkidə Xəmsənin zona turu baş tutdu. Zaqatalada minik avtomobili ağaca çırpılıb. Hadisə rayonun Kəpənəçi Qandax avtomobil yolunda baş verib. Rayonun Kəpənəçi kənd sakini 32 yaşlı Mehdiyev Ramil Nəsrəddin oğlu VAZ-21011 markalı 62 BM 933 dövlət nömrə nişanlı minik avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirməsi səbəbindən avtomobili yolun kənarındakı ağaca çırpıb. Qəzadan sonra sürücü Ramil Mehdiyev aldığı müxtəlif dərəcəli ağır xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Avtomobildə olan sərnişinlər, sürücü Ramil Mehdiyevin həmkəndliləri, 31 yaşlı Kərimov Ramin Abdulloğlu və 18 yaşlı Hacıyev Camal Əlixanoğlu aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına aparılıblar. Avtoqəza nəticəsində bir nəfər həyatını dəyişib, iki nəfər də ağır yaralıdır. Kərimov Ramil Abdulloğlu, Hacıyev Camil Elxanoğlu hal-hazırda xəstəxanadadır, bütün müayinələr olunur. Biri reanimasiya yerləşdirilib, o bir xəstə də çox güman ki, Bakı travmatoloq institutuna göndəriləcək. Hal-hazırda vəziyyəti orta kafidir. Sükan arxasında sıxılmış vəziyyətdə qalan sürücü Ramil Mehdiyevin meyti əraziyə cəlb edilmiş Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin xilas ediciləri tərəfindən avtomobildən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Qeyd edək ki, qəza gecə saat 02 radələrində baş verib. Qəzaya düşən şəxslər sərxoş vəziyyətdə olublar. Faktla bağlı Zaqatala rayon polis şöbəsində araşdırma aparılır. Balakəndə narkotik vasitələrin qanunsuz dövriyyəsi və narkotik tərkibli bitkilərin əkib becərilməsi ilə məşğul olan 4 nəfər saxlanılıb. Balakən rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri zamanı rayonun Talalar kənd sakini əvvəllər Rusiya Federasiyasında qəsdən adam öldürməyə, daha sonra Balakəndə narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə ümumilikdə 2 dəfə məhkum olunmuş Çingiz Yolçuyev saxlanılıb. Onun yaşadığı və baxış keçirilən zaman həyətyanı sahədə kultivasiya yolu ilə yetişdirilmiş 7 ədəd narkotik tərkibli çətənə bitkisinin eləcə də yaşadığı evdən 790 qram narkotik vasitə olan qurudulmuş marxuana aşkar edilərək götürülüb. Digər bir əməliyyat zamanı rayonun Talalar kənd sakini Eşkin Abbasovun yaşadığı ünvanda kultivasiya üsulu ilə əkilmiş 7 ədəd narkotik bitki hesab olunan çətənə bitkisi aşkarlanıb. Rayon polis şöbəsinin həyata keçirdikləri digər tədbirlər zamanı Balakən rayon Atatürk prospekti ev 37 ünvanında yaşayan Quliyev Pərviz Beysoğlunun üzərində şəxsi axtarış aparılarkən onun üzərindən bir ədəd kibrit qutusunda ümumi təmiz çəkisi 6-dan 134 qram olan narkotik vasitə qurudulmuş marixana aşkar edilərək maddi sübut kimi götürülmüş. Vətəndaş Quliyev Pərviz Beysoğlu həmin narkotik vasitəni Balakən rayon Hənifə kənd sakini Osmanov Sərdar Etibaroğlundan 30 manat məbləğində pul aldığını bildirmiş. Vətəndaş Osmanov Sərdar Etibaroğlunun yaşadığı evə baxış keçirilərkən onun yaşadığı evdən 8,46 qram olan narkotik vasitə qurudulmuş marixuana aşkar edilərək maddi sübut kimi götürülmüşdür. Hər üç fakt üzrə Balakən rayon polis şöbəsində araşdırma aparılır. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi və İsmayıllı rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə birgə məişət və plastik tullantıların idarə edilməsinin təkmilləşdirilməsinə dair tədbir keçirilib. Yerli idarə etmə orqanları nümayəndələrinin və sahibkarların iştirak etdiyi görüşdə Prezidentin 7 fevral 2019-cu il tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında plastik qablaşdırma tullantılarının ətraf mühitə mənfi təsirlərinin azaldılması üzrə 2019-2020
gələcək illər üçün tədbirlər planından irəli gələn məsələlər, mövcud vəziyyət, problemlər və onların həlli yolları haqqında geniş təqdimat keçirilib. Daha sonra İsmayıllı, Şamaxı, Axsu, Qəbələ və Oğuz rayonlarında bərk məişət tullantılarının idarə edilməsi sayəsində mövcud vəziyyət, problemlər və həlli yolları müzakirə olunub. Sonda iştirakçıların sualları cavablandırılıb. Şəki şəhər icra hakimiyyəti başçısı növbəti səyyar qəbulunu keçirib. Elxan Usubov bu dəfə Kişkənd sakinləri ilə görüşüb. İcra başçısı regionların sosial-iqtisadi inkişafı çərçivəsində Şəkidə aparılan abadlıq quruculuq işlərindən danışıb, həyata keçiriləcək layihələrdən bəhs edib. Bildirilib ki, kənddə 1727 təsərrüfatda 7238 nəfər əhali yaşayır. Əhalinin əsas məşğuliyyətini heyvandarlıq, əkinçilik təşkil edir. Kişkəndində 3 orta məktəb, 1 ibtidai məktəb fəaliyyət göstərir. Daha sonra sakinlərin müraciətləri dinlənilib. Sakinlər əsasən elektrik xətləri, mavi yanacaqla bağlı yaranan problemlərdən bəhs edib. Bundan əlavə Kişkəndinin qəhrəmanlar kəndi olmasına əsas gətirərək şəhidlərin adının əbədiləşdirilməsi təklif olunub. İcra başçısı öz növbəsində sadalanan problem və təkliflərin həlli üçün aidiyyatı qurumlara tapşırıqlar verib. Mövcud problemlərin qısa zamanda aradan qaldırılması istiqamətində işlərin görüləcəyi bildirilib. İctimai, mədəni, sosial-siyasi sahədə qadınların iştirakı cəmiyyətin demokratik göstəricilərindən sayılır. Ailədə və məişətdə qadınların rolunun əvəzsiz olması onların ictimai-siyasi sahədə iştirakını aktuallaşdırır. Bu fikirlər Zaqatalada məişət zorakılığının qarşısının alınması haqqında qanunla bağlı maarifləndirilməsi məqsədi ilə təşkil edilən tədbirdə səsləndirilib. Tələbələrin, orta məktəb müəllimlərinin və fəal qadınların qatıldığı tədbirdə erkən nikahların və qızların təhsildən yayındırılmasının fəsadlarından söhbət açılıb. Bildirilib ki, Azərbaycanda gender siyasətinin müasir dövrün tələblərinə uyğun həyata keçirilməsinin hüquqi əsasları müstəqil Azərbaycan konstitusiyasında öz əksini tapıb, tədbir diskussiya şəklində davam edib. Tədbirimizin məqsədi zorakılıqla mübarizə yolunda, əsasən də gənclərimizin maariflənməsi, bu yöndə gənclərimizlə lazımi söhbətlər, tövsiyə xarakterli, və layihəmizin də əsas məqsədi bu zorakılıqların, məişət zorakılığına məruz qalan insanların öz hüquqlarını bilməyi, bu yöndə maariflənməyidir. Bu dəfə Balakən rayonunda mineral gübrələrin güzəşli şərtlərlə səyyar satışı həyata keçirilib. Rayonun Qabaqçöl qəsəbəsində təşkil olunan səyyar satışda 70 vətəndaşa 30 tona dək azot gübrəsi satılıb. Səyyar satış zamanı Qabaqçöl qəsəbəsinin və ətraf kəndlərin vətəndaşları mineral gübrələri 70% güzəşlə əldə ediblər. Agrolizing Açıq Səhmdar Cəmiyyəti tərəfindən səyyar satışın həyata keçirilməsində əsas məqsəd, gübrələrin alışı zamanı vətəndaşların sərf etdikləri zaman məsafə etkisinin və əlavə məsrəflərin qarşısının alınması, həmçinin vətəndaşlara cəmiyyətin əlçatanlığını, yaxınlığını təmin edərək vətəndaş məmnuniyyətinə nail olmaqdır. Hal-hazırda kənd sərfatı işlərinə başlamaq hərəfəsində idik. Kənd sərfatının torpağa verməsi itirə ehtiyacımız var idi. Bugün sağ olsun Cənab Prezident və Kənd Sərfatı Nazirliyi güzəşli şərtlərlə Agrizin tərəfindən bizə verilən kübrəni evimizə kimi gətirib. Burada bizə rahat şəraitdə heç bir problem olmadan çox rahat şəkildə biz öz kübrəmizi ala bilirik. Buna görə bir daha öz minnətdarlığımızı bildiririk. Satış davam edir. Vətəndaşlar müraciət edib kübrələrin əldə edirlər. Yəni hələ ki bir narazılıq qarşılaşmamışıq. Səyyar satışdan hamının razılığı vardır və paralel olaraq bu günləri Masallı rayonunda, Həsənli kəndində də səyyar satışı təşkil olunmuşdur. 20 ton Masallı rayonuna gübrə aparılmışdır. Xidmətlərimizdən narazı qalan olmamışdır hər ki. Bu il Şəki rayonunun təsərrüfatlarında 5266 hektar sahədə yazlıq bitkilərin əkini planlaşdırılır. Hazırda təsərrüfatlarda yaz tarla işlərinin qızğın çağıdır. Torpaq mülkiyyətçiləri indiyədək 1700 hektar sahədə yazlıq bitkilər əkiblər. Məhsul istehsalçıları 360 hektar sahədə kartof əkib, 200 hektara bələmir, 550 hektara çoxillik və 510 hektara birillik yonca toxumu səbiblər. Yaxın günlərdə bostan bitkilərinin əkininə də başlanılacaq.
Cari mövsümdə şəkili fermerlər 136 hektarda bostan məhsulları yetişdirəcəklər. Bundan əlavə, bu il rayonda 680 hektarda dən üçün qarğıdalı əkilməsi də planlaşdırılır. Qarğıdalı bitkisinin əkininə mayın əvvəllərində başlanılacaq. Cari ildə rayonda tütün əkini sahələrinin ötən ilə nisbətən 153 hektar artırılaraq 1030 hektara çatdırılması nəzərdə tutulur. Hazırda istehsalçılar tərəfindən 41 min kvadrat metr sahədə tütün ştirləri yetişdirilir. Ştirlər aprelin 20-sindən etibarən sahələrə köçürüləcək. Cənab Prezidentimiz İlham Əliyev futbolu inkişafı ilə bağlı 10 illik dövlət proqramı qəbul elədi 2005-2015-ci illər üçün. Bu dövlət proqramlarında qadın futbolu salınmışdı və bütün regionlara məktublar göndərildi ki, yəni qadın futbolu yəni regionlarda da inkişaf edəsin və bu müvafiq sərəncama əsasən Azərbaycanda ilk qadın futbolu Qax rayonunda Uşaq Gənclər İdman Məktəbində ictimai əsaslarla qoyuldu və iki qrup fəaliyyət göstərdi. 5 il ictimai əsaslarla mən bu qruplarda işlədim. Çox çətinliklər çəkdim, çünki uşaqlar qadın futbolunu bu rayonda inkişaf elətdirmək həddən çox çətin idi. Qızlar gəlirdi məşqə, amma evdə valideynlərinə demirdi ki, yəni biz futbolla məşğul olmağa gedir, digəri deyirdi ki, yüngül atletikaya, bir digəri deyirdi ki, yəni voleybolla məşğul olmaq. Beləliklə, qızları mən gizlincə məşq keçmişəm. 2010-cu ildə televiziyada reklam olundu ki, bəs Germaniyadan mütəxəssis gəlibdi, AFFA-da, yəni C kateqoriya seminarları keçiriləcək. Mən də istədim ki, özümü sınayım, çünki ictimai səhsələrdən mənim qadın futbolum var idi və ilk 2010-cu ildə həmən sınaqdan çox gözəl çıxdım, C kateqoriyasını aldım və 2010-cu ildən AFFA ilə müqavilə bağlandı. İki qrupla mən elə bir məhçi kimi fəaliyyətə başladım. Uqim 13 yaş və Kürmük komandası 17 yaş. İlk seleksiyamız oldu Şəki şəhərində. O vaxtı mənim 15 nəfər qızım var idi. Bu qızları apardım Şəkiyə, seleksiyaya. Bu seleksiyada ilk 2 nəfər təlim məşq toplanışına çağırıldı. Olya və Nana. Olya Şiyoşvili bu təlim məşq toplanışında elə bir ki, xoşlarına gəldi. Bu qızı dəvət elədilər milli komandaya və 15 yaşlarda bu öz fəaliyyətini göstərdi. Böyük bir qürur verici hiss idi ki, Azərbaycanda ilk dünya çempionatı, yəni biz əvvəllər izləyirdik onu televiziyalarda, yəni Azərbaycanda ilk dünya çempionatını izləmək bu Azərbaycan xalqı üçün böyük bir şərəf idi. Və Olya Şiyoşvili də bu dünya çempionatında iştirak elədi. Və beləliklə, mən sonram getdikcə komandalarımın fəaliyyətini artırmağa başladım. 3 komanda fəaliyyət göstərdi. UGİM 13, UGİM 16 və UGİM və Kürmük komandası. 2015-ci ilə kimi Kürmük komandası da fəaliyyət göstərdi və 2015-ci ildə əyalətdə ilk deyək ki, yüksək liqa klubları fəaliyyət göstərirdi. Bu yüksək klublarında, yəni bizim Qax komandasına, Kürmük komandasına Qəbələ öz himayə dərlanına götürdü və komandamızı qızlarını maaşla təmin elədi, idman geyimləri ilə, miniklə təmin elədilər, hər cür təminat oldu və iki komandamı da AFFA-nın rəhbəri ilə, AFFA-nın dəstəyi ilə uşaqlarımız fəaliyyət göstərdi. Komandalarımdan 6 nəfər milli komandanın tərkibinə düşmüşdü və milli komandanın tərkibində 19 yaşlılarda Gülənbər Qasımova oynayıb, 17 yaşlarda Olya Şöşvili, Lamiyə Qurbanova, Anna Ablaşvili,
Gültaş Ramazanova, Məhəbbət Eyvazlı. Yəni bu qızlar hal milli komandanın tərkibində oynayıblar. Hal-hazırda bizdə 3 nəfər qız deməli qalıb oynayırlar 19 yaşlılarda və A milli komandanın tərkibində deməli Gülənbər Qasımova qalıb. Hərə bir söz deyirdi, valideynləri uşaqlara, yəni qız uşağı nədir futbola qoyursan, yəni bu idman növü bu nə verəcək? Amma mən bugün bu qadın futboluna, yəni mənim ixtisasım olmayan bir idman növündə bu qədər yenilikləri, uğurlara imza atdığıma özüm də təəccüblü yanaşıram ki, ilahi, bu nə idi, bunu siz mənə verdiniz və bugünkü gündə bu qədər yəni, yeniliklərə imza atdığım komandam, yəni 16 yaşlılar, 13 yaşlılar, 19 yaşlılar, yüksək liqa, dəfələrlə Respublikanın birinci, ikinci, üçüncü yerlərin sahibi olublar. Rayonumuza qızıl, gümüş, bürünç medalları gətiriblər. Bir rayon qızı siz təsəvvür elə milli komandanın tərkibində oynayaraq 28 xarici dövlətdə olub, biri 18 xarici dövlətdə olub, biri 15 xarici dövlətdə olub. Bu kasıb ailənin uşaqları gedib, yəni bu dövlətləri gəzmək və elə kasıb ailənin uşaqları, yəni hal-hazırda Çüdüllüdən Lamiyə Qurbanova məsələsi o özünün qazancı ilə ailəsinə ev tikiblər. Yəni digər uşaqlar valideynlər nə qədər kömək ediblər. Mən də futbolda uşaqlarımla bax belə fəxarət duyurdum. Sevinirdim ki, yəni bu uşaqlar akademiyaya daxil olublar. Bu uşaqlar kollecdə oxuyurlar. Bu uşaqlar kateqoriya aldılar. C kateqoriyası alıbdı tələbələrin, B kateqoriyası alıbdı və medallar alıblar və müəyyən evlərinə pul gətiriblər. Bu mənim üçün elə bilirdim ki, o mənim öz ailəmə gəlir. 3 komanda hal-hazırda deməli, həm respublikada, həm regionlar arasında, yəni sözünü deyən yəni bir komanda oldu, yəni Qax komandası oldu, Qəbələ klubu oldu. Yəni yüksək liqa yarananda 2014-2015-ci illər mövsümünde yəni yüksək liqa adından Kürmük komandası iştirak eləyəndə birinci ili bizim düzgün nailiyyətimiz olmadı, amma ikinci ili biz respublika üzrə AFFA birinciliyinin qızıl medalını aldıq. Bu ən sevindirici hal idi ki, nadir hallarda qadın məşqçisi komandası yəni respublika çempionu olur və yaxud da qızıl medalı gətirir. Bu böyük bir sevindirici hal idi ki, yəni hər kəsə sübuta yetirdik ki, yəni Qəbələ komandası lider bir komandalardan biri oldu və UGIM komandası 2011-ci il, 2012-ci il, 2013-cü il, 2014, 2015, 2016-cı illərin və 2017-18-ci illər mövsümündə deməli, bunlar, bu komandam Respublikanın dəfələrlə birinci və ikinci yerin sahibi olublar. Bu il hal-hazırda yenə də komandalarım həm Qəbələ, həm UGIM 16, həm UGIM 13 yaş mövsüm oyunlarında iştirak edirlər. Yüksək liqa komandam bu il çempionata başa çatıbdır, hələ tərtib olunmuyub. Yəni 8 komanda arasında 5-ci yerlə biz yəni oyunumuzu sona yetirdik. Ona görə ki, qızlarım biri Türkiyədə sizə əvvəlcə də dedim, yəni magistr təhsili alır. İki nəfər futbolçum komandadan getdi, Gürcüstanda oxuyur. Yəni biraz az sayılı oldu, komanda da biraz zəiflədi. Buna baxmayaraq, yəni milli komandanın yenə deyirəm tərkibində həmin iki Qəbələ klubumdan iki nəfər, üç nəfər milli komandanın tərkibində oynayır.
16 yaşlı komandam, 14 kulüp iştirak edir. Bu komandalar arasında hal-hazırda komandam 5-ci yerdədir. Mövsüm oyunları hələ başa çatmayıbdır. Amma 13-lərin regionda 3-cü yerə çıxdıq, playoff mərhələsində amma uduzduq. Düzdür, burada mənim əziyyətim olsa da, burada hər kəsin də əziyyəti var. Hər kəs bu əziyyətdə rolu var. Yəni, ilk təməl daşı bu qaxda qoyuldu. Bu təməl daş qoyulan, bünövrəsi qoyulan bu qaxda biz uşaqlarla bərabər bunun, deyək ki, divarını tikə-tikə bunun dam örtüyünü örtüb, o dam örtüyün içində, bax, bu qaxlı üç komandanı, komanda qızları hal-hazırda, yəni o damın örtüyün içində yaşayırlar və bugün də oynayırlar, bugün də Respublikada sözünü deyir və mən onu demək istəyirəm ki, yəni, heç də deməsinlər ki, qadın futbolu xarici devlətdə yaşayan qadınlar üçündür. Mən elə təsəvvür eləmirəm. Bizim qızlarımızın potensialı çoxdur. Mən buradan müraciət edirəm bütün valideynlərə, bütün insanlara. Biz böyük bir qadın futbolu üçün layihələr irəli sürməliyik qadın futbolunda. Bizə düzdür, hal-hazırda yəni kişi futbolunda da tamaşaçı olduqca azdır, yəni yoxdur, az sayda təşkil eləyir. Qadın futbolunda da biz gedirik, yəni bura cəlb olunmalıdır əslində, rayon rəhbərlikləri, yəni bura cəlb olunmalıdır və bir vaxtı var idi Sovet dönəmində. Yəni, təşkilatlarda dəvətnamələr verilirdi, yəni cəlb edirlər ki, gəlsinlər, filan oyun var və oyuna dəvət alsınlar, baxsınlar. Belə bir maraq dairəsində biz saxlamalıyıq qadın futbolunu və ümumiyyətlə kişi futbolunu da. Biz həqiqətən qadın futbolunda böyük bir uğura imza atmışıq. Hamılıqla bir yerdə, yəni burada AFFA rəhbərliyi ilə bir yerdə, AFFA rəhbərliyində böyük bir əməyi var. Çünki o əməyi sayəsində, AFFA-nın milli məşqçilərinin sayəsində bizim, məsələn, öz qızlar liqasının şöbəsi var. O şöbənin sayəsində, çünki böyük FIFA-nın və UEFA-nın xətti ilə böyük onlar tədbirlər keçirdilər qadın futbolunu inkişaf etdirmək regionlarda. Hətta bizim rayonda da bu tədbirlərin ikisi keçirildi. Hal-hazırda Qaxda bizim qadın liqasının şöbəni rəhbəri ilə böyük bir layihə futzal kuboku keçirildi. Yəni, istəyərdik ki, bax, belə həm yarışlar yəni keçirilsin. Mövsüm oyunları sona yetəndən sonra müəyyən yarışlar keçirilməlidir, müəyyən çempionatlar keçirilməlidir, kubok yarışları keçirilsə daha yaxşı olar. Bu il mənim üçün ən sevindirici nailiyyətlərdən, uğurlarından biri də oldu ki, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri xanım Hicran Hüseynova tərəfindən təşəbbüs, tərəqqi medalı üçün təşəbbüs verildi. Cənab Prezidentimiz İlham Əliyev 6-sı 3-cü ay 2019-cu ildə mənə tərəqqi medalı Cənab Prezident tərəfindən tərəqqi medal verildi. Mən hər kəsə bu işlərimi gördüyüm işlərimə dəyər verdiyi üçün böyük minnətdarlığımı bildirirəm. Hər kəsin qabağında baş əyirəm və o görüldüyüm adlara görə çalışacağam ki, biraz da özümdə məsuliyyət hiss edim. Və durmadan qadın futbolunu inkişaf etdirim və hər kəsdən bugün istəyərdim ki, qadın futboluna dəstək olsunlar. Biz Azərbaycan xalqından, cənab prezidentimizdən,
bütün təşkilatlardan, bütün rəhbər işçilərdən, yəni qızlarımıza dəstək olmağını istəyirik. Bazar günü Şimal-Qərb bölgəsində müşahidə olunacaq hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə rayonlarda hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13 dərəcə isti, gündüz 21-26 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 14-19 dərəcə isti təşkil edəcək.